Bəli, hal-hazırda studiyamızda magistr mövzusu müzakirə olunur və mart ayının 2-sində magistr imtihanının birinci mərhələsi keçiriləcək. Onu da bilirik ki, birinci mərhələ imtihanlarına informatika, məntiq və xarici dil bilikləri üzrə tələbələrin biliyi yoxlanılacaq və bu fənlər üzrə də ən çətin mənə elə gəlir ki, məntiq imtihanıdır və mən də bugün öz sujetimdə, bu geniş sujetimdə sizə məhz qəbul imtihanında və ümumiyyətlə sınaq imtihanlarında düşə biləcək testlərin, kiçik testlərin həllini vermək izahını vermək istəyərdim. Artıq misallarımız lövhədə yazılıb və başlamaq istəyərdim. Gəlin verbal məntiq deyilən söz məntiqindən başlayaq. Qırıntı və çörək. Bax, bu sözləri yazılandan sonra sizə bu məntiqi ardıcılığı tamamlamağı xahiş olunacaq və burada da variantlar üzərində maye, damcı, krem, yağ, uniya, birlik və yongar, taxta variantları veriləcək. Və bu variantlar içərisində də baxırıq ki, qırıntı çörəyin məhsulu olduğuna görə, yəni çörək qırıntısı olduğuna görə, yongar da taxtanın qırıntısı anlamına gəlir. Ona görə bu cavablar içərisində ən məntiqi cavab məhz yongar taxta variantıdır. Keçid alaq riyazi məntiqə. Bax, bu misalda 12, ortada naməlum bir işarə qoyulub, 3 və cavab 9 alınıb. Digər variantı baxırıq, 9, naməlum işarə 6 və cavab 9 alınıb yenidən. Burada isə sırf riyazi bilimimizi işə salmalıyıq və bu misalın həllində 12 vurulsun 3, bərabərdir 36. 36 cavabı tapırıq. Görürük ki, 36 alınıb, amma cavablarda tamam ayrı variantdır. 9 alınıb. 36-dan da daha sonra mərtəbədə 9-u almalıyıq. Ona görə 3 üstə gəl 6 eləyib 9-u alırıq. Bax, bu cavabı digər variantlarda yoxlayırıq. 9 vur 6 məsəl üçün. 9 vurulsun 6. 54 cavabını verir bizə. Yenə də yoxlayırıq ki, 5 üstə gəl 4. Yenidən 9 cavabını aldı. Yəni, buradakı şərt, bu ikinci sətirdəki şərtdə də ödəndi. Növbəti sətirimizi yoxluyuruq. 4 vur 8, 32, yenidən 3 üstə gəl 2, bərabərdir 5. Bax, yenə də eyni cavabı ödəndi və nəhayət bu 3 ardıcılığı biləndən sonra keçid alırıq 9 vur 11, bərabərdir 99. Cavabda məhz bu 99 variantı göstəriləcək sizə çalışdırmaq üçün, amma cavabımız yenə də 9 üstə gəl 9, bərabərdir 18. Bax, bu cavabı alacaqsınız. Keçid alaq növbəti misalımıza, bizə 21-13 ədədi verilib və mötəzədə 274 ədədi verilib. Biz bu iki rəqəmdən məhz mötəzədəki ədədi almalıyıq. Bunun üçün yenə də vurma əməlini bilməliyik. 21-dən məntiqə əsasən fikirləşirik ki, nəyi, necə, hansı əməli tətbiq eləsək bura 274-ü ala bilərik. Baxırıq ki, 21, ilk öncə vurma əməlini yoxlayırsınız, çünki ortadakı rəqəm çox böyüdür, 13. Bu cavabımız alınacaq 273. 273 alınır, ala bilmirsiniz. İkinci variantı baxırıq, 15 vurulsun 12, burada alacaqsınız 180 cavabını. Yenə də görürsünüz, ala bilmirsiniz və fikir verirsiniz ki, aldığınız cavab, mötəzədə verilən cavabdan bir vahid əskiydi. Ona görə məntiqi tamamlamaq üçün üstə gəl 1, üstə gəl 1 yazırsınız və yekun olaraq bu cavabı alırsınız. Eyni ardıcılığı tətbiq edirik sonuncu misalımıza, burada artıq birinci rəqəmi bizdən istəyir. Ona görə bu mötəzənin daxilində olan rəqəmdən bir vahid çıxırıq, cavabımız 203, 203-ü də bölürük biz 29-a və nəhayət burada olan cavabı alacaq. Daha sonra sonuncu bir misal bu diagramda su ilə dolu hovuzun boşalma qrafiki göstərilib və dolu hovuz neçə dəqiqəyə boşalar deyə sual qoyulub. Burada çox zaman səhv onda olur ki, tənasibi quranda 1-in 52-yə və x-in 56-ya tənasib şəklində qurulur. Amma bu tənasib səhvdir, çünki suyun sərfini tapmalıyıq birinci ki, 1 dəqiqədə nə qədər su boşalır. 56-dan 52-ni çıxırıq, burada 4 kub metr boşalma mövcuddur 1 dəqiqə ərzində. Elə isə 1 dəqiqəni biləndən sonra 1 dəqiqəyə 4 kub metr boşalma varsa, x dəqiqəmizə də 56 kub metr boşalma olacaq. Buradan da cavab tapılır ki, 1 dəqiqə ümumiyyətlə 56 kub metr 14 dəqiqəyə boşalır. Bax, bu qədər. Ümumiyyətlə, bu düşən testlərdir, yəni sınav imtihanlarında, qəbul imtihanlarında. Bu testlər bu üzümüzə gələn imtihanda da sizin qarşınıza çıxa bilər. Verbal məntiq isə riyazi məntiq. Sadəcə bir balaca düşünmək lazımdır və məncə bir dəqiqədən artıq hər bir testdə vaxt ayırmağa dəyməz. Çünki təkrarən qaydanda o testi məhz 30 saniyə ərzində də eləyə biləcəksiniz. Uğurlar hər birinizə.